Bugündən ölkədə start verilən COVID-19'a qarşı peyvəntləmə tədbirlərindən biri də Bakı Sağlamlıq Mərkəzində keçirilir. İlk olaraq Səhiyyə Naziri 71 yaşlı Oqtay Şirəliyev iştirak edib. Təbibdən bildirilib ki, Oqtay Şirəliyevdən başqa ilkin olaraq Təbibin sədri Ramin Bayramlı da peyvənd olunacaq. Həmçinin İcbari Tibbi Sığorta Agentliyinin sədri Zaur Əliyev, Təbibin şöbə müdürü Yaqut Qarayeva və Səhiyyə Nazirliyinin bir sıra rəsmiləri də peyvənd olunacaq.